Yeni Azərbaycan Partiyasının siyasi şurasının təcili iclasında sensasion qərar qəbul edilib. Qafqazinfo xəbər verir ki, iclasda parlamentdəki çoxluq Milli Məclisin buraxılması ilə bağlı qərar qəbul edib. Bu qərar mövcud parlamentin dövlət başçısının hazırda həyata keçirdiyi siyasətə adekvat olmaması və son aylar ölkədə aparılan islahatlardan geri qalması ilə əsaslandırılıb. Yeni Azərbaycan Partiyasının siyasi şurası prezident İlham Əliyevə parlamentin buraxılması ilə bağlı müraciət edib. Siyasi şura bu qərarın prezident İlham Əliyevin islahatlar kursuna və kadr islahatlarına dəstək məqsədi ilə verildiyini qeyd edib.